Bakıda və Abşeron yarımadasında, eləcə də rayonlarda martın 12-sindən etibarən hava şəraitinin kəskin dəyişəcəyi, güclü küləyin əsəcəyi barədə Milli Hidrometeorologiya Xidmətinin məlumatını əsas tutaraq, Azərqaz İstehsalat Birliyi qaz təchizatında problemlərin yaşanmaması üçün müvafiq tədbirlərə başlayıb. Birliyin bütün müvafiq strukturlarına baş direktor Ruslan Əliyev tərəfindən lazımi tapşırıqlar verilib. Təbii qazın tələbata uyğun düzgün rejimlərdə paylanılması diqqətlə saxlanılacaq. Qaz şəbəkəsində vacib təmir prosesləri bu günlərdə təxirə salınıb. Qəza, qaz sızması, qaz sayğacları ilə bağlı nasazlıqlar ortaya çıxarsa, operativ şəkildə ən qısa zamanda aradan qaldırılacaq. Müvafiq strukturlar üzrə əlavə işçi qüvvələrinin də xidmətə cəlb olunması gözlənilir. Biz bu sahədə artıq bütün yay aylarında öz təmir işlərimizi, yenidən quraşdırma işlərimizi həyata keçirmişik. Xırda işlərdə çıxdıqca onları mütəmadə olaraq aradan qaldırılıq. Keçən soyuq hava şəraitindən sonraki yaranmış bu müddət ərzində də hansı ki bu boşluqda da müəyyən olmuş o hansı ki çatışmazlıqlar vardı ki onlar da aradan qaldırıldı. Biz yəqin ki bu soyuq şəraitində tam yüksək səviyyədə hazırlıqlı şəkildə həyata keçiriləcək inşallah. Əlavə qüvvələri də işə cəlb eləyəcək sabahları. Bacardığımız qədər bütün sosial şəbəkələrdən istifadə edərək vəziyyət barəsində abonentlərə, insanlara məlumat verəcək. Və tələbata uyğun olaraq rejimlərin optimal olaraq tənzimlənməsi ilə bağlı bütün qaz tərəfatı strukturlarının rəhbərlərinə tərəfimizdən adəti üzrə tapşırıq verilmişdir. Və onlar tərəfindən də, yəni ki, önləyici tədbir olaraq rejimlərin dəyişdirilməsi, yəni ki, artırılması ilə bağlı tədbirlər görülür. Azərqaz İstehsalat Birliyi həmçinin abonentlərin nəzərinə çatdırıb ki, qaz təchizatında yarana biləcək istənilən çətinliklərlə bağlı dərhal 104 və 185 saylı çağrı mərkəzinə məlumat versinlər.